Məktəb alışverişi üçün ən doğru ünvan Metroparkın 4-cü mərtəbəsində yerləşən Mim Ortopedik mağazalarının bu filialıdır. Çünki burada ayaqqabılar, çantalar, geyimlər, məktəbə uyğun hər cür model mövcuddur. Məsələn, Tutubi markasının 40% endirimdə olan 100% dəridən bu ayaqqabılar. Hələ bu yeni kolleksiyalarından bəhs etmirəm. Əsl məktəb rəngləri, məktəb üçün dizayn edilmiş modellərdir. Bundan əlavə mağazamızda hər cür məktəbli geyimi də mövcuddur. Üç rəng çeşidi ilə məktəbli geyimlərimiz yerli istehsal olmayıb xaricdən, Türkiyədən özəl olaraq gətizdirilən və 100% pambıqdan olub təbii materiallardan hazırlanan məktəbli geyimlərimiz hər kəsin vazkeçilməzidir. Bundan əlavə məktəbli penalları həm qızlar, həm də oğlanlar üçün mövcuddur. Unutmayaq ki, termoslar da məktəb ləvazimatlarından ən önəmli olan vasitələrdir. 304 və 316 yazıları ilə paslanmaz poladdan olan bu modellərimizin də keyfiyyətinə söz ola bilməz. Biri-birindən gözəl fərqli çeşidlərdə lunchboxlarımız da əlbəttə ki mövcuddur. Həm qızlar, həm də oğlanlar üçün. Orijinal Disney firmasının çantalarını da sizə göstərməsəm olmazdı. Qızlar üçün isə tufli modelləri məktəbin vazkeçilməzlərindəndir. 100% dəridən içi supinatorlu modellərdir. Məktəbli corabları, kalkotkalar, kolfilər, Haberdo markasının alt paltarları, hər biri də 100% pambıqdandır.